Azərbaycana rəsmi səfərə gələn Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədovun rəsmi qarşılanma mərasimi olub, dövlət başçıları təkbətək və geniş tərkiblərdə görüşlər keçiriblər. Prezident İlham Əliyev Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədovu qarşıladı. Fəxri Qaravul dəstəsinin rəisi Türkmənistan prezidentinə raport verdi. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Türkmənistan prezidenti Azərbaycan əsgərlərini salamladı. Salam əsgər! Rəsmi qarşılama mərasimindən sonra Prezident İlham Əliyevin Türkmənistan Prezidenti Qurbanqulu Berdiməhəmmədovla təkbətək görüşü oldu. Görüşdə çıxış edən Prezident İlham Əliyev dövlət başçıları arasında görüşlərin mütəmadi xarakter daşıdığını, xalqlarımız arasında qarşılıqlı münasibətlərin çox əsrlik tarixi olduğunu bildirdi. Qurbanqulu Berdiməhəmmədovu və qardaş Türkmən xalqını müstəqillik dövründə qazandığı böyük nailiyyətlər, Türkmənistanın hər tərəfli inkişafı münasibəti ilə təbrik edən Prezident İlham Əliyev Türkmənistan Prezidentinin səfərinin gündəliyindən danışdı. Sizin bugünkü səfəriniz bizim siyasi, iqtisadi, nəqliyyat, humanitar, əməkdaşlıq sahələrini əhatə edən çox geniş gündəliyə dair fəal dialoqumuzun davamıdır. Sizin görüşünüzə hazırlaşarkən mən bizim əməkdaşlığımıza dair informasiya ilə bir daha tanış oldum. Biz çox müsbət dinamika müşahidə edirik. Bu bizi sevindirir. Çünki bugün dünyada iqtisadi maliyyə sahəsində hələ boşluqların olduğu bir dövrdə bizim aramızda iqtisadi ticari münasibətlər inkişaf edir. Əmtə dövriyyəsi artır. Biz öz regionumuzda Xəzər, Mərkəzi Asiya və Qafqaz regionunda çox mühüm məsələləri həll edirik. Buna görə əminəm ki, ölkəmizə bu dəfəki rəsmi səfəriniz səmərəli məhsuldar olacaq və yaxşı nəticələr verəcək. Bir daha xoş gəlmisiniz. Azərbaycanda vaxtınızın xoş keçməsini arzu edirəm. Dəvətə və nümayəndə heyətinin qəbuluna görə Prezident İlham Əliyevə minnətdarlığını bildirən Türkmənistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov ölkəsinin bu rəsmi səfərə çox böyük əhəmiyyət verdiyini bildirdi. Bu səfər bizim dövlətlərarası dialoq kontekstində keçir və beynəlxalq, siyasi, iqtisadi, mədəni, humanitar sahələrə aid məsələlərin birgə müzakirəsinin davamıdır. Düşünürəm ki, bugünkü görüşümüz danışıqlarımız da dostluq münasibətlərimizin möhkəmlənməsinə yaxşı təkan verəcək. Türkmənistan-Azərbaycan dostluq münasibətlərinə verdiyiniz şəxsi töhfəyə görə sizə təşəkkür etmək istəyirəm. Sizə ali fəaliyyətinizdə böyük uğurlar və ən başlıcası sizin şəxsinizdə bizim qardaşlarımıza Azərbaycan xalqına rifah, firavanlıq arzu etmək istəyirəm. Bir daha dəvətə görə çox sağ olun. Təkbətək görüşdən sonra Prezident İlham Əliyevin və Türkmənistan Prezidenti Qurbanqulu Berdiməhəmmədovun nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş olub. Görüşdə Azərbaycanla Türkmənistan arasında əlaqələrin strateji tərəfdaşlıq xarakteri daşıdığı vurğulandı. Türkmənistan Prezidentinin səfəri çərçivəsində 20-yə yaxın sənədin imzalanacağı, Azərbaycan Respublikası Prezidentinin 2018-ci ildə Türkmənistana səfəri zamanı 20-dən artıq ikitərəfli sənədin imzalandığı vurğulandı və bununla da ikitərəfli müqavilə hüquq bazasının genişləndiyi bildirildi. Azərbaycanın və Türkmənistanın beynəlxalq təşkilatlar çərçivəsində xüsusilə BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı kimi təsisatlarda sıx əməkdaşlıq etdiyinin vurğulandığı görüşdə diqqətə çatdırıldı ki, ölkələrimiz daim bir-birinin təşəbbüslərinə dəstək göstərirlər. Görüş çərçivəsində enerji, kənd təsərrüfatı, elm, təhsil, turizm, mədəniyyət, idman və digər sahələrdə əməkdaşlığa dair ətraflı fikir mübadiləsi aparıldı. Dövlət başçılarının iştirakı ilə Azərbaycan-Türkmənistan sənədlərinin imzalanması mərasimi oldu. Prezident İlham Əliyev və Qurbanqulu Berdiməhəmmədov birgə bəyanat imzaladılar. Sənədlərin imzalanması mərasimindən sonra dövlət başçıları mətbuata bəyanatla çıxış ediblər. Bugün biz nəqliyyat logistika sahəsi haqqında ətraflı söhbət etdik. Müvafiq dövlət strukturlarına bu istiqamətdə işin intensivləşdirilməsinə, ölkələrimizin tranzit nəqliyyat potensialının möhkəmləndirilməsinə dair səylərin əlaqələndirilməsi barədə tapşırıqlar verdik. İnfrastruktur imkanlarının təmin edilməsi və yük axınının artırılmasına şərait yaradılması üçün əlavə tədbirlər görüləcək. Təbii ki, qonşularımızla sıx, qarşılıqlı əlaqədə və xoş münasibətlərdə olduğumuza görə həmin dövlətlərdən daha çox yük göndərənləri cəlb edəcəyik və mahiyyət etibarilə uzunluğu 1000 kilometrlərlə ölçülən yeni nəqliyyat dəhlizi yaradacağıq. Создадим новый транспортный коридор, который простирается на тысячи километров. Нами было принято соглашение
Biz Liapis-Lazuli adlanan layihə barədə saziş qəbul etdik. Bu dəhliz Əfqanistandan başlanır, Türkmənistan, Azərbaycan, Gürcistan və Türkiyə ərazisindən keçərək Avropaya çıxır. Yəni burada biz Asiya ilə Avropanın birləşdirilməsində mühüm rol oynayırıq. Türkmənistan ilə Azərbaycan arasında əmtə dövriyyəsi prinsip etibarilə yüksələn xətt üzrə artır. Bu göstərici 40%-dən çox artıb və burada iqtisadi əməkdaşlıq üzrə bizim hökumətlər arası komissiya əlaqələndirici rol oynayır. Birgə bəyanatlarda dövlət başçıları həmçinin iqtisadi, ticari, energetika, özəl sektor, mədəni, humanitar və digər sahələrdə iki ölkə arasında mövcud əlaqələrdən danışdılar. Xüsusilə kiçik və orta sahibkarlıqdan başlayaraq iki ölkənin sahibkarları arasında işgüzar şuranın yaradılması qərarı alındı. Bakıda Türkmənistan Ticaret Evinin və Aşqabadda Azərbaycan Ticaret Evinin təsis edilməsi barədə də razılıq əldə olunub. Mahmud Rövşanoğlu, ATV Xəbər.